Salam hörmətli müəllimlər, xoş gördük sizləri. Bu günləri sizlərlə adi onluğun ilk 3 testinin bir-bir izahını verəcəyik. Bu testlərə baxmaqla inşallah siz digər testləri rahatlıqla işləyəcəksiniz. Deyir, A birinci sualdan başlayaq. A plus 8 bölünsün 25. Bu edir A plus 8'i 25'e bölündə 0,32'dir. Cəmi müsbət tam ədədə bərabərdir. Məsələn, 7'ye bərabərdir, tutaq ki, deyirəm. A'nın kəsr hissəsini tapın, deyir. Buradan A bərabərdir. Bundan 7'ni çıxsaq, olacaq 6,68. Bunun kəsr hissəsi də olacaq 68, yəni 0,68 B bəndi. İkinci sualda deyir ki, A'nın neçə natural qiymətində kəsri düzgün kəsir olar? Düzgün kəsir nəyə deyilir? Birin ikincisi. Sürəti məxrəcindən kiçik olan kəsirlərə. Buradan alıram ki, 2A kiçikdir 12, A kiçikdir 6. A altdan kiçikcə 5, 4, 3, 2, 1. Nə tapdınız biz burada? 5 dənə qiymət tapdıq. D bəndi. Birinci testin üçüncü sualı. İki tam dövrdə A'dsa, bunu yazıram 2 tam 9'da A. Üstelik A tam 9'da 2. Bərabər 10. Bunu yazıram 9'da 18 plus A. Üstelik 9'da 9A plus 2 bərabər 10. 9'a vursam. Və ortaq məxrəci getirir, belə bir olacaq. 10A plus 20, məxrəci də çarpaz vursam 90, 10A bərabər 70, A bərabərdir 7 tapdım. C bəndi. Birinci testin dördüncü sualı. Dövrdə 7, bu edir 9'da 7 plus. 2 dənə rəqəm olduğu üçün 99'da A, B. Plus digər 99'da BA üstündə xətt bərabərdir 1 tam 9'da 5. Ortaq məxrəc bunlara 99 olsa, bu olacaq 77 plus. Bunların cəmliyini 10A, A olur 11, A plus B açanda. Əslində heç bunu belə yazmayayım. Gəl bunu 9'da 7 yazaq. Üstəcək bu da 99'da 11, A plus B deyil. Bu da 9'da 14. İxtisar edir, qalır 9. 9'da 7, ortaq məxrəc geçirəm, plus A plus B, bərabər 9'da 14. Bunlar getdi. Qalır burada A plus B bərabər 7'yə. Hasilinin ən böyük qiymətini tapın. Ən yaxın ədəddə olmalıdır ki, hasil ən böyük olsun. 4'dən 3'ün hasil eləyəcək 12 A bəndi. Dörd minus iki tam x, y, yəni hər hansı bir iki rəqəmlə ədəd, ədədinin kəsr hissəsi 0,53-dür. Çox asan bir sualdır bu. Bunu 4 çıxaq, iki tam x, y, elə bir buradan alırıq ki, 0,53-ün üstünə, ya və yaxud da belə yazaq, iki tam x, y, üstə gərək 0,53. 0,53. İndi burada məsələn neçə tam da ola bilər? Məsələn 1 tam da ola bilər. Bizə önəmli deyil. Əsas bizə bunun x, y tapmaqda. Burada alınmalıdır bizdə elə bir şey 4 alınmalıdır. Bu 4 isə 0, 0 deməkdir. 3 də nəyin cəmi 0 eləyək 7-nin. Deməli y 7-dir. Y 7-dir. Burada qaldı 1 yadda qaldı. 5 idi 6. Deməli x məcburən 4 olmalıdır ki x məcburən 4 olmalıdır ki, 9 bir yadda olsun 10. 4-dən 7 cəm eləyəcək 11. A'nın neçə natural qiymətində kəsri düzgün kəsir olar? Gəlin birinci bunu ixtisar edək. A kvadratı minus 4-ü yazıram. A minus 2. A plus 2. Bölək 6 vuraq A plus 2.
Qaldı burada A minus 2 bölünsün 6. Düzgün kəsir ona deyir ki, sürət kiçikdir məxrəc. A kiçikdir 8-dən. A 8-dən kiçikdirsə, bax burada biraz önəmli yerlər var. Normalde 1, 2, 3, 4, 5, 6, 7 olur. Ama burada böyle bir problem var. Burada böyle bir problem var. A minus 2 bölünsün 6 değil. Burada böyle düzgün cəsir ona deyir ki, sürət ve məxrəcin natural ədədlərdən ibarət olsun. Aparım mən 1'i qoyanda yuxarıda mənfi 1 olmaz. 2 qoyanda 0 olmaz. Deməli yerdə qalacaq 5 dənə qiymət. Ona göre 6'nın son cavabı B bəndi olacaq. Keçək 7-ci suala. Cəmi mənfi tam ədədə bərabərdir. Gəlin 13'ü 25'ə böləyik. Bu edir 0 tam 52. A plus 0 tam 52 bərabərdir. Cəmi mənfi tam ədədə bərabərdir. Mənfi tam ədəd olarsa deyir. Bu edir, məsələn, mənfi 3 yazaq. Buradan A bərabərdir. Mənfi 3 tam %52. Həməlim, burada 52. Biraz bu kəsilsə filan mövzuları həqiqə ədədlərdə keçiriləcək. Amma mən sizə yenə də belə deyək ki, zaten bu dərsə kömək məqsəddidir deyə. Mən sizə belə bir şey deyim. Kəsir hissəni tapmaq üçün ədədin tam hissəsindən, ədədin özündən tam hissəsini çıxırıq. Ədəd budur. Bunun tam hissəsi, mənfi 3-ün tam hissəsi, mənfi 3 tam 52-dən kiçik olmalıdır. Məsələn, mənfi 4-dürsə, ədəddən elə bir çıxanda mənfi 4-ü olacaq, üstə gəl 4 olacaq. Yəni, elə bir mənfi 3 tam 52-dən çıxmalısan bunun tam hissəsini. Bu da eləyəcək 0 tam 48. 0 tam 48 olacaq Y bəndi. 8-ci suala baxırıq. 0 tam 2 dövrdə A6. Bunu yazaram. 990-da 2 A6 çıxar 2 bərabərdir 110-da BC. Buradan məlum məsələdir ki, bunlar ixtisarcıda qalır 9. Çarpaz vırsam 2 A6 çıxar 2 bərabərdir 9 vıraq BC-yə. Məlum məsələdir ki, bunun axı 6-dan 2 çıxanda bu olacaq elə bir ki, 2A4 bərabərdir 9 vıraq BC-yə. İndi bu məlum məsələdir ki, bu 9 vıraqsa, bu 9-a bölünməlidir. 9-a bölünməlidirsə, 2 ilə 4-dürsə, bu eləyəcək 6 məcburən 3. 234-ü də 9-a bölərəm kənarda. 26. Deməli, ABC hasili. A'mız oldu 3, B'miz oldu 2, bu da 6. Eləyəcək 36. Yəni B bəndi. Keçək 9-cu suala. Çox sadə bir sualdır. Kəsri düzgün kəsirdir. Ən kiçik qiymətlə ən böyük qiymətin cəmi. Bir qoysam ən kiçik. Sıfır qoyamam. Plus. Ən böyük də düzgün. Düzgün də axı. 7 qoysam düz gəlməz. Gələr mi? Gələr. 8 qoysam məsələn gəlməz. 800 neçə olar? Amma 7 qoysam 775-də 774 düz gələr. Mən ən böyük 7 olacaq. O zaman belə çıxır ki, bunların cəmi 8. Yəni A bəndidir. Onuncu sual. Laçın müəyyən qədər düyünü 8 bərabər yerə bölüb, bir şey müəyyən isə x-dir. 8 yerə bölüb 3 hissəsini, bu hissəni 5 bərabər yerə bölüb, yəni 5-ə bölüb 2 hissəsini, bu hissəni 6 yerə bölüb 6-ya bərabər yerə bölüb 4 hissəsini götürdü. Laçın düyünün hansı hissəsini götürdü? Yəni adam deyir ki, hesabı oldu 2, 4, 8 ixtisar getdi, 2 getdi, x sıraq 10-da 1 oldu. Yəni laçın 10-da 1 hissəsini götürmüş oldu. Asan sualdır.
Birinci boru hovuzun 4-də 3 hissəsini 12 saata doldurur. Deməli, birinci boru hovuz x isa 4-də 3-ünü 12 saatadsa, buradan x bərabərdir 12 vurar 3-də 4 eləyəcək 16 saat. Deməli, olacaq birincisi 16 saata. İkincisinə baxaq. İkinci boru hovuzun 8-də 3 hissəsini 18 saata boşaldır. Y vurar 8-də 3 bərabərdir 18. Y bərabər 48 saata boşaldır deyir. Hər iki boru eyni anda açsa. Deməli, 16 saata doldurursa, dərs sahanda demişdik, olacaq 16'da 1. Çıxaq 1 böl 48. Niyə çıxaq olacaq? Çünki orada boşaldır deyir. Bərabərdir 1 bölək, tutaq ki, A saata. Ortaq məxrəc 48, yuxarıda oldu 2, bərabər 1 böl A. A bərabər 24 saata dolar. Yəni, Y bəndi. Aşağıdakı kəsirlərdən ən böyüyünü tapın deyir. Yəni, çox belə dərin düşünmək istəmirəm. Bax, belə bir qəşəy qayda edeyim də. Arasında fərq var da, bunların 5-5-5-5-5. Düzgün kəsirlərdə sürətlə məxrəc arasında fərq eyni olanda, demişdik ki, fərq eynidirsə, böyük olanlar böyükdür. Ən böyüyədə də baxırıq ki, burada 21-dən 16-dır. Düzgün olmayanlar tərsinədir. Fərq eynidirsə, bax, hamısına bax, aşağıdan yuxarıda eynidir fərq. 5-dir. Sürətlə məxrəcə 5-dir. O zaman deməli, böyüklər böyük olur. Keçək 13-cü sualımıza. Sıfır tam A, dövrdə A. Burada görə bizi çaşdırırlar. Amma A, A, A getmir. Elə bir bunu da salaram dövrün. Sən sıfır tam dövrdə A deməkdir. Bu olacaq 9-da A. İndi bu olacaq 9-da eyni tema 9-da B. Aşağıda olacaq 11 A deyilmi? 11 A çıxar B. Eyni şeydir. Yuxarıda olacaq 9-da A çıxar B. Bölünsün 11-də A çıxar B. A çıxar B-lər getdi. Qalacaq 1 bölək 99. Yəni Y bəndi. 13-cü sual, 14-cü sual. 5 tam, məxrəcə 8, yuxarıda olsun 9-da 4. Çıxaq. 2 tam 6-da 5. Hələ ki, neyse de birinci belə yazıq hamısını. Minus 1 tam 3-də, bu olur 9-da 6. 9-da 6. Və ixtisar da eləyə bilərəm bunu. 2 bölək 3. İndi burada 5 tam. Bu 9 düşdü aşağı 72-də 4. Onu da ixtisar eləyirəm 1 bölü 18. 6-da 17. 3 düşdü aşağı 1 tam 9-da 2. Bu olur 18-də 91. Çıxaq 6-da 17. Çıxaq 9-da 11. Ortaq məxrəc 18. 91 çıxaq, 51 çıxaq, 22. Bu da eləyəcək bizdə 40. 18 böl 18, yəni 1 C bəndi. Keçirik 15-ci suala. Deyir, A'nın neçə natural qiymətində şərti ödənək. Gəlin, hamısını 56 eləyək. 56-da 7-yə vurduğum üçün olacaq 21. Kiçiydi 56-da A. O da kiçiydi 56-da 32. Fikir verirsiniz, hamısının məxrəci 56 olduğu üçün 21 kiçiydi A, kiçiydi 32. A deməli ola bilər 22 nöqtələr, bir də ola bilər 31. 22-dən 31-ə qədər ədədlərin sayını tapanda axırıncıdan birincinin çıxıb üzərinə 1 gələcəksən, olacaq 10 dənə. Ardıcıllarda qayda belədir. Məxrəci 24 olan düzgün kəsirlərdə neçəsi sonlu onluq kəsirinin şəklində göstərmək olar. Yadda saxlayın ki, sonlu onluq kəsir şəklində deyirsə bizə, deməli, məxrəcində demişdik dərs zamanında ki, 2-dən 5-dən başqa heç nə olmaz. 24-ü parçalayaq, 24 bərabərdir. 2-yə 12, 2-yə 6, 2-yə 3, 3, 1. Tak, 3 getdi. Məxrəcdə yazacaqsan 8. Məxrəc 8 olan neçədən düzgün kəsirim var?
7 dənə. Yəni olacaq B bəndi. 17-ci suala baxırıq. Deməli, bunu A-B, A+B şəklində yazmaq olar və yaxud da ki, məcburən onu da yazacaq deyəsən. Bu 9-da A-dır. 9-da A, çıxaq 9-da B. Bir dəfə də yazıram 9-da A plus 9-da B. Məxrəcdən. Bu A tam 9-da A-dır. Çıxaq B tam 9-da B. Yuxarıda da, aşağıda da yenə A tam 9-da A plus B tam 9-da B. Bərabərdir. Ortaq məxrəc gətirsəm yuxarıda 9-da A minus B. Vıraq 9-da A plus B. Burada olacaq 9-da bu 10 A-dır. 10-u çıxardan da olur A minus B. Burada isə olacaq vıraq 9-da 10 A plus B. A minus B-lər, A plus B-lər 9-lar hamısı getdi. Qalacaq 100-də 1 B bəndi. Məxrəci 24 olan ən böyük düzgün kəsirlər. 1-də 18. 24-də 23. Məxrəci 72 olan ən kiçik düzgün kəsirin fərqini tapın. Çox sadə bir sualdır. Ən böyük düzgün kəsirlər düzgün kəsirin fərqini tapın. Bu olacaq orta məxrəci ilə 72-də 69 çıxaq 1 olacaq 68. Buna biz 4-ə ixtisar eləsək, 17 bölünsün 18 A bəndi. Dərs sahında 19 tipli suallar demişdik, 3 çıxartırsa 3-də 1-i çıxardacağıq qabağa. Birincidən axırıncını çıxacağıq. Niyəsi, nə cürü dərsin izahında var, geniş-geniş demişəm. 1 bölə 7, 1 bölə 3 vıraq. Ortaq məxrəc olacaq 2 vıraq, 3M plus 2, yuxarıda olacaq 3M plus 2 çıxaq 2, bərabər 1 böl 7. İndi burada yuxarıda olacaq 3M bölünsün, aşağıda olur 3 vıraq, 2 vıraq, 3M plus 2, bərabərdir 1 böl 7. 3-də ixtisar getdi, çarpaz vırsam 7M bərabər 6M plus 4, M bərabərdir 4, yəni Y bəndi. Keçirəm 20-ci suala. A ədədi B-nin C böl A hissəsi. A bərabərdir B. B-nin C böl A hissəsi. C ədədi A-nın B böl C hissəsi təşkil edir. Buradan alıram ki, A kvadrat bərabərdir BC-yə. Aşağıdan alıram C kvadrat bərabərdir AB-yə. A kvadratın yerinə burada qoyaq ki, BC, C kvadratın yerinə qoyaq AB bölünsün. Aşağıdakını saxlayıram yerində. Yuxarıdan B-ni çıxardan da qalır A plus C, aşağıda da qalır A plus C. A plus C-lər getsə qalacaq B, yəni C bəndi. İndi isə keçirik ikinci testə. Bilirəm, bu çox asan sual deyəcəksin, müəllim, bunu nəyin izah edirsən? Adi ortaq məxrəcdə belə deyək. Amma yazaq da demişəm ki, hər birini izah edəcəm. 2-də birinci sual. 2 bölünsün, 1 çıxaq, 1 bölək, 1-dən 4-də 1 çıxanda olacaq, 4-də 3. Bunda 4 qalxacaq yuxarı, 4 bölək, 3. Üstə gələk. 3 tam 16 bölək, 1 üstə gələk, 1 bölək, bunu toplasam olacaq 4-də 5. 4 yuxarı qalxacaq, 5 də qaldı aşağıda. İndi yenə aşağını ortaya məxrəc etsəm 2 bölək, 1-dən 3-də 1 çıxanda olacaq, mənfi 3-də 1, 3-də 4-də çıxsam, plus 5-də 9. 3 qalxdı yuxarı oldu, mənfi 6, plus, bu da eləyəcək 2. Cavab olacaq, mənfi 4, yəni Y bəndi. Ayxan işin 4-də 3 hissəsini 9 saata, deməli
Elə bir 9 saatı 4-də 3 idisə, Ayxan vuraq 4-də 3, bərabər 9, Ayxan bərabər olacaq 12-yə. Ayxan oldu 12 saata. Tamerlan işin 8-də 5 hissəsini, Tamerlan işin 8-də 5 hissəsini 15 saat atsa, Tamerlan bərabər oldu 24-də. Tamerlan oldu 24-də. İkisi birlikdə işin 4-də 1 hissəsini neçə saata görər? İkisi birlikdə Ayxan 12-dirsə olacaq 12-də 1, plus Tamerlan 24-dirsə 1 bölü 24, vura işin 4-də 1 hissəsini nə qədər vaxtı yerinə yetirərlər. Ortaq məxrəc bulağı olacaq. Gəl hələ belə deyək də. Ümumi vaxtı tapaq, sonra 4-də 1-ni taparam. Belə də yaza bilərəm. 24-də bu olacaq 2 plus 1 bərabər 1 bölü 2-s, x bərabərdir 8 saata. 8 saata yerinə yetirirsə, ikisi birlikdə deyil üçün 4-də 1-ni dediyi üçün 4-də 1-ni tapıram. Olacaq 2 saata. Yəni D bəndi. 3-cü sual. Adam mənə deyir ki, məxrəcə 28 olan neçə ixtisar olunmayan, ixtisar olunmayan ədəddə qarşılıqlı sadə ədədlər olmalıdır məxrəcə görə. 28-dən kiçik qarşılıqlı sadə Euler düsturundan istifadə edəcəm. 28 vuraq 1 çıxar 2-də 1, 1 çıxar 7-də 1. 28 vuraq 2-də 1 vuraq 7-də 6. O da olacaq 12. Deməli, biz tapdıq ki, 12 dənə düzgün kəsrimiz olacaq. Keçirik 4-cü suala. A, B, C, D rəqəmləri üçün formada verilir. Gəlin, bunları alt-alta yazaq. D, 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 0 tam, 0 tam, C, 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 0 tam, B, B. 0 tam A, 2, 5, 1, 5, 8. Deməli, D-miz olacaq 8. Harada D var, yerinə yazacağım 8. Formada yazdıq. 8-də nəyincə 5 eləyək? 7-nin. Harada C var, yerinə yazıram 7. C-ləri yazdım 7. Burada 1 yadda qalmışdı axı. 8-dən 7, 15, 1 yadda 16. Məcburən B-yə 5 yazam ki, 21 olsun. B-yə 5 yazdıq. 21 yazdıq 2 yadda. Bu eləyir 20, 2 yadda 22. Məcburən A-ya 3 yazam ki, 25 olsun. Vəssalam. Deməli, belə çıxır ki, A-mız da oldu 3. Bunların cəmləri eləyəcək 10, 23. Yəni A bəndi. 5-ci suala. X-in neçə tam qiymətində ifadəsinin qiyməti natural ədəddir? X-ə 1 qoysam 64, elə bir 1-in kubuna bölünəcək. 2 qoysam bölünəcək, 4 qoysam bölünəcək. Və salamda 3 sənə qiymət olacaq. N-in neçə natural qiymətində kəsrinin qiyməti natural ədəddir deyir. 6-cı sual. Məxrəcə uyğun parçalanma aparmalısan burada. 2-də 6. 3 vuraq, n plus 3 minus 14 yazıram ki, açanda eyni şey versin. N plus 3. Bunu parçalasam, 3 minus 14 bölək n plus 3 olacaq. İndi bax, burada natural söhbət var. N-də natural olmalıdır, cavab da natural. Məsələn, bura 1 qoysam, 14-də bölünən, baxıram ki, 3 minus 14 olacaq mənfi, ödəməyəcək. 14 qoysam, hə, ola bilər. N plus 3, 14 olsa, N bərabər 11 ödəyəcək. 1 ödəmədi. 2, 2 qoysam, 14-ü 2-yə böləndə olacaq. 7, 3-dən 7 çıxsam olmaz. 7 qoyanda, hə, ödəyəcək. N plus 3, 7, N bərabərdir 4. 7-ni N plus 3-ün yerinə qoyuram, ha, bu da ödədi. İndi, mənfilər ödəyərmi? Baxırıq ki, mənfilər ödəməyəcək, çünki N-in natural qiymətlərində deyir. 11 ilə 4, yəni N-in 2 dənə qiymətində olacaq A bəndi. 7. 12 yük maşını qumun 9-da 5 hissəsini 12 yük maşını işçilərdir. İşçi. 12 yük maşını qumun 9-da 5 hissəsini iş 9-da 5-dir. 15 saata zaman
15 saata. 18-3 maşını qumun 6-da 5 hissəsini neçə saata yerinə yetirər? Belə bir tənasibdə demişdik ki, iş harada varsa düz mütənasibdir, iş yoxdursa tərs. İşçi ilə birinci iş gəlir, deməli düz mütənasibdir, iş var axı. Sonra iş ilə zaman, bu da düz mütənasibdir. İş olan yerlər düz mütənasibdir. Düz mütənasibləri çarpaz vururuq. Baxaq, 12-ni vurublar, gəlib buradan hara? 6-da 5-ə. Onu da vurublar 15-ə. 18-i vurublar 9-da 5-ə, vuracaq x-a. 2 bu edir, 150 bərabərdir 10x. X də bərabər 15 saata. Yəni C bəndi. Keçək 8-ci suala. 8-ci sualda yenə sadə suallardan biridir. Adi ortaq məxrəcindən 2-də 8, 12-də 11 üstə gərək. Yuxarıda olacaq 6-da 6 minus 3 plus 2. Aşağıda olacaq 1 minus 1 bölək 3-də 1. Daha doğrusu 3-də 1 yox. 3-də 5. İndi buradan da 3 qalxır yuxarı bu formada. 1 minus 5-də 3-də eləyəcək. 5-də 2. Bu da eləyir 6-da 5. 12-də 11 plus 6-da 5 vuraq 2-də 5. Tərsinə keçirdə, düzdürmü? Olacaq buradan da 12-də 12-də 36, 3. Yəni D bəndi. Sinifdəki oğlanların 2-də 9. Oğlanların sayı, qızların sayının 3 böl 5 hissəsi. Oğlanları qızlara böləndə 3 böl 5. Yəni 3 x, 5 x deyə bilərəm buna. Oğlanlar 3 x, qızlara 5 x deyə bilərəm. Oğlanların sayı 3 x. Bütün sinifin hansı hissəsi olacaq? 8-də 3-ü. A bəndi. İki də 10-cu sual. Deyir ki, M bərabərdir, A bölünsün, BC. Biz bilirik ki, kəsir sürətinlə, məsələn, kəsirin qiyməti sürətinlə düz mütənasib, məxrəcinlə tərs mütənasibdir. Əgər A-nı 5 dəfə artırıb, vur 5, B-ni, elə bu 5 dəfə artsa, bu da olacaq M vur 5. Burada olsa. B-ni 4 dəfə və C-ni isə 10 dəfə azaltsaq. B-ni 4 dəfə azaltsam, elə bir ki, böl 4-ü yazıram, buna da böl 10. Məxrəcən tərs mütənasib olduğu üçün B-ni 4-ə böləndə bunu 4-ə vuracaq, C-ni 10-a böləndə bunu 10-a vuracaq. Bu da olacaq 200 dəfə 200 dəfə. Burada deyir ki, bizə A-nı 5 dəfə azaltmaq deyir hamısını. O zaman A böl 5 olacaq burada. Elə bir 40 böl 5 olacaq. M vur 8. Yəni 8 dəfə artar. Hamısını azaltmaq deyir. Deməli, bir də deyirəm. Sürətlə düz mütənasib olduğu üçün A-nı 5 dəfə azaltdığı üçün M 5 dəfə azalacaq. Məxrəci azaltdığı üçün isə tərsinədir. 4 dəfə artacaq, 10 dəfə artacaq. 11-ci sualımız. X-ın hansı ən kiçik natural qiymətində məxrəci düzgün kəsir olar? Düzgün kəsir, düzgün kəsir olar deyir. Düzgün kəsir sürəti məxrəcindən kiçikdir. 3x böyükdür. Digər tərəfə keçdim. Oldu 12-dən. Yerlərini dəyişdim. 9 digər tərəfə. X böyükdür 4-dən. 4-dən böyükdürsə sana mikrofon düzəldim. Aha. 4-dən böyükdürsə burada. Görür ki, nə olacaq? Ən kiçik olacaq 5. Onuncu sual. Bərabərsini ödəyən A-nın natural qiymətləri sayını tapın. Gəl birincisini də 64 edək. Olacaq 4-a. Kiçikdir 64-də 25. İkisini də məxrəzi 64-də tulladıq. 4-a kiçikdir 25. A kiçikdir 6 tam 25. 6-dan kiçik olmağı üçün olacaq 1, 2, 3, 4, 5, elə 6-nın özü də. Yəni olacaq A bəndi 6 dənə.
Deməli, birdən 4-də 1 çıxıblar. 4-də 1, birdən 3-də 1 çıxıblar, 4-də 1 çıxıblar, 5-də 1 çıxıblar. 3-də 1, 4-də 1, 5-də 1. Bunlardan ən böyüyü 3-də 1-dir. Ən böyüyü 3-də 1-dirsə, bu olur ən kiçik. Bu olur ən kiçik. Çünki 3-də 1 ən böyük olduğu üçün 1-dən çıxanda ən kiçik oldu bu. Ən kiçik budursa, kvadratı da olacaq ən kiçik. Deməli, A-mız ən kiçik olacaq. Mənə deyir ki, azalan sırayla. Ən kiçik oldu bu. Sonra gələcək B, sonra C-də. Yəni, ən böyük olacaq C. Çünki 5-də 1 burada ən balaca olduğu üçün 1-dən çıxanda balacanı. Deməli, qalır böyük. Böyüyün kvadratı da böyük olacaq da D bəndi. Keçək. 14-cü suala. Məlum məsələdir ki, burada yerinə qoyaram. A plus B 7-dirsə, olacaq 3 plus 7-ni qoysam bura, olacaq 2. Bura. 9-u qoysam bura olacaq. 2,5 çıxar 2. Bu olur 5 bura 0,5. Burada olacaq 2,5. Yəni B bəndi. 2-də 15-ci sual. 9-da A çıxar 9-da B bölək 9-da A plus 9-da B bərabərdir 7-də 2-yə. Burada yuxarıda olacaq 9-da A minus B, aşağıda olacaq 9-da A plus B bərabər 7-də 2-yə. 9-lar getdi. Çarpaz vursam 7A çıxar 7B bərabər 2A plus 2B-yə. 5A bərabər 9B-yə. Bu olacaq 9, digəri 5. 9 ile 5 hasılı olacak 45. Leman kitabın 60 sayfasını oxudu. Bu da kitabın 5'de 3'üdür. Kitab ne kadardır bilmirəm. X. 5'de 3'ün deyir oxuyub 60 sayfadır. X beraber 60 vurak. 3'de 5. 20 eləyəcək 100. Kitab neçə vərəqdir deyir. Ha, bak vərəqdir deyir. Sən sayfa ilə qarışdırma. 100 səhifəni də 2-yə bölərəm olacaq 50 vərəq. Yəni B bəndi. 2-də 17-ci sualımız adi hesab sualıdır. Bu edir 3-də 19. Normalda bu 0,3 10-da 3-dür. Olacaq bu. Dövr yoxdur. A, bu ümumidir. Birinci mən deyilə gördüm. Sonra gördüm ki, sıfırda mötərizdədir bu. 10-da 3-ün kvadratı olacaq 100-də 9. Plus. Bu 4-də eləyir 7. Vıraq. Normalda bu 0,6 5-də 3 deməkdir. 5-də 3-ün də kvadratı 25-də 9. Çıxar 5-də 1. Aşağıda eləyir. İxtisar eləyir 3. 100-də 57. Plus 100-də 63. Bunu da yazaq ki, da elə hamısını 100 eləmişkən bunu da yazaq. 100-də 20. Bunlar eləyir 120, 20 çıxanda 100, o da eləyəcək 1. Yəni D bəndi. 18. Kəsri düzgün olmayan kəsirdir. A-nın ən kiçik və ən böyük qiymət cəmini tapın. Düzgün olmayandırsa, gəl birinci fikirləşək ki, 6-dan başlayaq. 664, 663 ödəmədi. 7 qoyaq. Deməli, ən kiçik 7 qoya bilərəm. Ən böyük də məlum məsələ ki, 9 qoyaram da rəqəmdir. 7 ilə 9-un cəmi eləyəcək 16 Y bəndi. Sadə sualdır. 2-də 19-cu sual. AAA 111 A deməkdir. Aşağıda 1111 B deməkdir. Vıraq. Bölə 7, 7, 7. İxtisarım gedər qalar 4. İxtisarım gedər qalar 7. A bölək B. Vıraq 4 bölək 7. Ən böyük deyir. Kəsirim ən böyük olmaq üçün buna 1, buna 9 deyərəm də. Ən böyük. O da olacaq 36 bölək 7. Yəni 5 tam 7-də 1. Yəni C bəndi. 20-ci sual. 2-də 20. Kəsrini müqayisə edin deyir.
Aslında bunu yazacağım. A beraberdir 8'de 5. B beraberdir 9'da 4. C beraberdir 12'de 5. Gel belə deyim də sənə. Bunların eyni məxrəclər arasında fərqlər hamısı müxtəlifdir. O zaman ne yiyək? Ortak məxrəc getirə bilərəm da hamısını. Hamısını məsələn 72 yaza bilərəm. Nə sual deyə bunu fikirləşirəm mən. 72-də buna yazaq 45. 72-də yəni yaxşı yol axtarana qədər ucu pis yoldan cavabı tapıram da. 32. Ona görə boş-boşuna bəzi şeylərə vaxt itirmək mənasızdır. Hamısının məxrəci eynidirsə ən kiçik yoldur C, sonra gələcək B, sonra gələcək A. C, B, A. Elə cavab yoxdur. Bir də baxım deyək, nə səhv yaza bilərəm ola bilsin. 12-də 7 deyil. Bunu 12-də 7 deyə bax C-ni 12-də 5 yazmışam. 7 5-ə vurduğum üçün olacaq 35. O zaman ən kiçik olacaq B, sonra C, sonra da A. B, C, A. Olacaq B bəndi. Hə, dəyərli dostlar. 3-də test 3-ə başlayırıq. Test 3-də birinci sual. Məxrəci 16 olan ən böyük düzgün kəsirlə. Yəni 16-da 15. Düzgün kəsirlə ən kiçik düzgün kəsrin fərqi, kəsrin bu olacaq 16-da 14. Düzgün kəsrin fərqinin nə sual deyə bu? Vuraq 21-də 16. 3-də 2, yəni A bəndi. A ədədinin 0,6 hissəsi A bərabər 500. B-nin 8-də 5 hissəsi 250, B bərabərdir 400. 500 bölək 400 olacaq 4-də 5, yəni 1,25. Üçüncü sual. Aşağıdakı kəsirlərdən hansı aralıqda yerləşir? Bunu çevirdə tapa bilərəm. Çevirmədən də məsələn buna 8-də 6 deyərsən. Məsələn bu, baxıram ki, 8-də 4-dür, yerləşmədi. Bu 8-də 7-dir, yerləşmir. Onsa asantları verməzlər də hər halda. Gəl belə deyək də indi. Bu 0,6-dır. Əslində bunu çevirib də tapa bilərəm. Yəni deyirəm, çevirmədən də necə tapa bilərəm? Ortaq məxrəc gətirməklə. Tutaq ki, bunu belə deyək, 5-ə uyğun məxrəc etsəm, 40 eləyərəm də. Birinci olaraq tutaq ki, 40-da 25, kiçikdir, 40, kiçikdir. 40-da 8 deyildi, 5-ə vurduğum üçün olacaq 30, 25-də 30. Bunu da yazıram 40-da 32, 8-ə vurdum. Baxıram ki, 25-də 30 böyük oldu, yerləşmədi. Bunu məsələn, silirəm təzdən bunu. Məsələn, bunun məxrəci 8-də, bunda 6-dır. Bunlara 24 deyək. 24-də bunu 3-ə vurduğum üçün 15, kiçikdir, 40, kiçikdir, 24-də 3-ə vurduğum üçün 18. Bunu da yazıram 24-də 20. Baxıram ki, bu da yerləşmədi. Elə bunu da 24-də yazaram 16. Baxıram, bu yerləşdi. Deməli, cavab olacaq D bəndi. 3-də 4-cü sual. 2,2-də 1, bu eləyir 2-də 5. Kvadratı olacaq 4-də 25. Vuraq 5-də 8. Üstə gələk. 1,4-də 3, 1,3-də 1 deməkdir. Bu da 3-də 4 eləyir. Kvadratı da olacaq 9-da 16. Vuraq 4-də 27. 2, 5. Bu elədi 10. 3, 4, 12 eləyəcək. 22. Deyə bəndi. Bizdə 5-ə. Üçdə 5. Birinci ədədin 6-da 5 hissəsi 25. Deməli, buradan belə çıxır ki, birinci ədəd bərabər imiş 30-a. İkinci ədədin 8-də 5 hissəsi 15. Buradan belə çıxır ki, ikinci ədədimiz bərabərdir 24-ə. Deyək, birinci ədədin 5-də 1 hissəsi, bunun 5-də 1-ini taparam, eləyəcək 6. İkinci ədədin 3-də 2 hissəsi, bunu da taparam, eləyəcək 16.
İstərsən nisbətin tapın. 6 bölünsün 16, o da olacaq 8-də 3 D bəndi. Altıncı sual. Asan bir məsələdir də, belə deyək. A bərabər deyir 3-də 6. 2-də 17, 17, 17. B bərabər deyir 2 tam 177, yenə 177. C bərabər 2 tam 1, 7, 7, 7, 7, 7 gedir. D bərabər deyir 2 tam 0, 17, 17, 17. Belə gedir də. Məlum məsələdir ki, hamısının qabağı 2 tamdır. Bak, göstərirəm ki, bu eynidir. Deməli, bunu müqayisə eləyəmərəm. Burada 1, 1, 0. Deməli, D çıxdı üzrə. D ən kiçiymiş. Sonra gəlirəm, indi D'ni sildir, çünkü bizə lazım deyil. Hamısı 7, 7, 7'dir. Baxıram, 7, 7, 1. Deməli, sonra gəlir A. Bu da getdi. Deməli, A da getdi. Sonra baxıram, B ilə C'də gəlir burada B. Sonra gələcək C. D, A, B, C. Yəni, B bəndi. Yedinci sual. 3-də 7. Birinci krant hovuzu 6 saata, ikincisi 9 saata, üçüncüsü 18 saata doldurur. Hamısı doldurur. Hər üç eyni anda açsa hovuz neçə saata dolar? 6-da 1, plus 9-da 1, plus 18-də 1, bərabər 1 bölüksə. Orta məxrəc 18, 3 plus 2 plus 1, bərabər 1 bölüksə. 6 bölək 18, bərabər 1 bölüksə. X bərabər deyir 3-ə. Yəni D bəndi. Keçirəm 8-ci suala. Bu eləyib 18-də 72, 77 çıxaq. 2-də 3. Vıraq 10-da 36. Çıxaq 5-də 21 vıraq böləkdə hələ ki. Bir də səliqəli işləyir 100-də 42. Bu eləyir 18-də 77 çıxaq olacaq 27 eləyəcək 50. Vıraq 10-da 36 çıxaq 5-də 21 vıraq 42-də 100. Artıq ixtisara hazırdır. 2 oldu 10. 2 20 10. Cavab 0. Yəni C bəndi. Yenə bayaqçı söhbətlərdəndir. 9-cu sual 3-də. A bərabərdir 3 tam 7 7 7 gedir. B bərabərdir 3 tam 71 71. C bərabər 3 tam 72 72. Baxın, burada yenə əvvəllər hamısı 3-dür, hamısı sonra 7-dir. Sonra gəlir burada 1, 2, 7. Uşu buradan göründü ki, B ən kiçidir. Sonra C-dir, sonra da A-dır. B, C, A. Yəni, Y bəndi. Aşağıdakı ədədlərdən hansı ən böyükdür? Burada 6-da 5, 4-də 3 var. İkisinin də fərqi eyni olduğu üçün 4-də 3 daha kiçidir. 3-də 2 də daha kiçidir. Hələ ki, 6-da 5 ən böyükdür. Düzdür mü? Bəli. Bu olur 12-də 5-dirsə, bunu məsələn yazsam yazaram 12-də 10 kimi yaza bilərəm. Buradan məlum məsələ ki, bu daha kiçikdir. 12-də 5 daha kiçikdir. İndi burada məsələn 6-də 5-dən bunu orta məxrəcə etsəm, bu 18 yazsam, bu 18-də 15-dir, bu 18-də 8-dir. Məlumdur ki, bu kiçikdir. O zaman ən böyük olacaq Y bəndi. Məxrəci 30 olan neçə ixtisar olunan deyir? 3-də 11. İxtisar olunmayanların sayını tapmaq üçün qarşılıqlı sadələrin sayını tapmaq lazımdır. 30 bərabər 2 üstü 1, 3 üstü 1, 5 üstü 1-dir. 30 vıraq 1 çıxaq 2-də 1, 1 çıxaq 3-də 1, 1 çıxaq 5-də 1.
30 vurar. 2-də 1, 3-də 2, 5-də 4. 8. 8 dənə qarşılıqlı sadə var. Düzgün kəsir deyir. Məxrəc 30-dursa, düzgün kəsirlərin sayı 29-dur. Onun 8-i ixtisar olunmayandırsa, qalacaq 21-i ixtisar olunan, yəni D bəndi. İkinci suala keçirəm. Çox sadə bir sual gəlir yenə. 9-da 5 hissəsi 40 olan ədədin. Gəlin 9-da 5 hissəsi 40-dırsa x bərabər ədəd oldu 72. 4-də 3 hissəsini tapın. Çox çətin sual idi. Düşünürəm ki bunu tapdımsa mənə halaldır. Növbəti suala keçək. 13. AA bu olur 11A plus 11B. Bunu yazaram A tam 10'da A plus B tam 10'da B bərabərdir. 11'i çıxardaram A plus B. Aşağıda olaraq 10'da 10A plus A olacaq 11A. Bu da 10'da 11B. Bunlar 10A plus gecək cavab qalacaq 10. Yəni D bəndi. 10'u tanıyırsan yox. O zaman Fazil'in x yaşı var. Fazil'i tanımadığımız için Fazil'in yaşını x götürdüm. Deyir, Fazil'in 3 il əvvəlki yaşının x minusu 3, 5 il sonraki yaşına nisbəti 5 böl 7'dir. Çarpaz vururam. 7x minus 21, 5x plus 25. Burada olacaq 2x bərabərdir 46, x bərabərdir 23. Fazil'in indiki yaşını tapın. Olacaq 23. Yəni A bəndi. 15. N-in hansı ən kiçik natural qiymətində kəsri düzgün olmayan kəsr olar? Bu da ki, dediyimiz kimi ən çətin suallardan biri idi. Düzgün olmayan bərabər olanda 45 olsa, düzgün olmayan olacaq. 16-cı sual. Ədədləri müqayisə edin. Bu 2 tam A bərabərdir 3, 4, 4, 4, 4, 4. B bərabərdir 2 tam 3, 0, 0, 0, 0, 0. C bərabər 2 tam 3, 3, 3, 3, 3 gedir. Hamısının qabağı 2-dir, hamısının qabağı 3-dir. Sonra məlum görünür ki, B kiçikdir C-dən, o da A-dan. B, C, A olan bənd də olacaq. B bəndi. 4 tam 41'in 21'de iç hissəsinin üzərinə 4 tam 41'i bölərəm 21'ə, vurarım 3'ə, 0 tam 63. Üzərinə də gələrəm 0 tam 37'ni eləyəcək 1. 18. Yenə adi bir hesab sualıdır. Bu 8 tam 25'dir. 8 tam 25 edir. Mən nə edəcəm? 7 tam 75'in üstünə gələrəm. Adi hesab olduğu için belə hesab kalkulyatını edirəm. Olur 16. 16 düzdür mü? İndi. Bir de orada böyle bir şey var. İndi buna yazıram ki, bunun cavabı oldu 16. Baştan başlayaq. 14 tam 10'da 4'ü bölərəm 12'ye. Eləyəcək 1 tam 10'da 2. Bunun cavabı oldu 1 tam 10'da 2. Digərinin cavabı 22 tam 10'da 4'ü bölərəm 16'ya. Eləyəcək 1 tam 10'da 4. Ümumi cavabı olacaq burada 1 tam 10'da 4. Sonra bu 4'də neçə eləyir? Belə deyək, 4'də 7 eləyir. 0 tam 10'da 2 olduğu için bu da olacaq 1 tam 10'da 4. 1 tam 10'da 4, 1 tam 10, 2 tam 10'da 8, üstündən də 1 tam 10'da 2 eləyəcək 4. Yəni D bəndi. Keçirəm 19-cu suala. Depoda 24 ədəd yük və sürət qatarları var. Yük qatarlarının sayı, sürət qatarlarının sayının 5'de 3 hissəsidir. 3 böl 5. Birinə 3x deyək 5x.
3x plus 5x beraber de 24, x beraber 3. Deməli birinin sayı 9'dur, birinin sayı 15'dir. Əgər depoya 6 yük plus 3 sürət qatarı gətirilsə 9 və 18 olacaq. Deyir ki, sayı gətirilsə depodakı yük qatarlarının sayı 9, sayı sürət qatarlarının sayının hansı hissəsini təşkil edər? Olacaq 2-də 1. Yəni bura baxıram, gözüm sataşdı. 9'un üstüne 6 gəlib 9 yazmışam. 15. 15 bölək, bu da 3'ə ixtisar etsə olacaq 6'da 5 hissəsi. D bəndi. 20-ci sual. 0 tam dövrdə A olacaq 9'da A. Üstəyəlisin A tam 9'da A bölünsün. 0 tam bu olacaq necə? 90'da A. Üstəyəlisin A tam 90'da A. İndi yuxarıda olacaq 9'da A, 9'da 10'a, 90'da A, 90'da 91 A bərabərdir. Yuxarıda olacaq 9'da 11 A, aşağıda olacaq 90'da 92 A. A'lar getdi. Neyse, 9'da 11 vuraq, 92'de 90. Bunlar getirse olacak 10, 2'ye de ixtisar getirse 5, 46. Bu da olacak 46'da 55, yəni C bəndi. Belə, hörmətli müəllimlər, bütün sualların bir-bir izahını verdim. Sağ olun, salamat qalın.